suyun önünü kesen o bend sonunda dayanabilmeyip yıkılacaktı. Hansı meselenin gazette əksini tapacağı sualına Əkinçinin ilk nömrəsində Zərdabi dərc etdiyi məqalə ilə cavab verdi. Salavyovun evinə tez-tez gedən Zərdabinin Salavyovun qızına qarşı hissləri yaranmışdı. Azərbaycanın adət-ənənələrini, mədəniyyətinin inkişafını Zərdabi qədər ikinci bir şəxs o vaxt irəli sürə bilməyib. Dil və din birliyindən sonra isə mətbuat olmalıdır. Dosye, Şənbə günü, saat 18-də, Xəzərdə.